Salam hörmətli tamaşaçılar, hər birinizi xoş gördük. OTV-nin xüsusi gündəmindəsiniz. OTV-nin xüsusi gündəminin bu dəfəki mövzusu təxminən 200 gün öncə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin idarə heyətinin sədri vəzifəsindən azad olunan Salih Məmmədov, daha doğrusu onun mülkləri barəsindədir. Pravda AZ və Poligon İnformasiya Agentliyi keçmiş sədrin Azərbaycanın müxtəlif yerlərində, eyni zamanda Türkiyədəki villaları, mülkləri barədə siyahı dərc edib. Siyahıya əsasən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin idarə heyətinin keçmiş sədri Salih Məmmədovun mülkləri təxminən 25 villa ilə ölçülür. Qeyd olunur ki, Qax rayonunun İlisu qəsəbəsində Salih Məmmədova məxsus bir villa mövcuddur. Eyni zamanda Göygöl rayonunun, daha doğrusu deyəsən indi Gəncə şəhərinə inzibati ərazi baxımından tabedir. Hacıkənd qəsəbəsində bir villaya sahibdir Salih Məmmədov. Keçmiş sədrin Mingəçevirdə də bir villasının olduğu iddia edilir. Və eyni zamanda Azəravtoyolun sədrinin doğulduğu Tərtər rayonunda 2 villasının olduğu da deyilir. Qeyd olunur ki, Bakı şəhərinin mərkəzində Milyonçular məhəlləsində Salih Məmmədovun, yəni Azəravtoyolun keçmiş sədrinin 2 villası var. Eyni zamanda Qubanın Qəçrəş deyilən ərazisində Salih Məmmədova məxsus bir villa mövcuddur. Qubada daha 2 villasının, yəni ayrı-ayrı nöqtələrdə daha 2 villasının olduğu deyilir. Eyni zamanda qeyd olunur ki, Salih Məmmədovun Lənkəran şəhərində də, daha doğrusu Lənkəran ərazisində də bir villası var. Bundan başqa Bakının Abşeron rayonunda, yəni Fatmai kəndində 1 hektarlıq sahə məhz Salih Məmmədova məxsusdur. Azəravtoyolun keçmiş sədrinin həmin 1 hektarlıq ərazidəki 1 hektarlıq ərazidə 3 villasının olduğu da vurğulanır. Qeyd olunur ki, bundan başqa Mərdəkanda 1 ədəd villası və onun da qiyməti təxminən 10-15 milyon manatdır. Və bu arada yeri gəlmişkən hörmətli tamaşaçılar, söhbətimizin bu yerində qeyd etmək istəyirəm ki, kanalımıza abunə ola, videolarımızı paylaşa, bəyənə və bizə dəstək ola bilərsiniz. Daha sonra siyahıda vurğulanır ki, Nabranda Salih Məmmədovun bir villası var. Eyni zamanda Maşdağa qəsəbəsində 4 hektarlıq ərazi, həmin ərazidə də bir villa yerləşir. Bu villanın da Salih Məmmədova məxsus olduğu iddia edilir. Bir daha qeyd edirəm ki, məsələ ilə bağlı biz qarşı tərəfin, yəni Salih Məmmədovun da mövqeyini dərc etməyə, yayımlamağa hazırıq. Və Pravda AZ-ın və Poligon İnformasiya Agentliyinin yaydığı siyahıda Salih Məmmədova məxsus Şamaxıda daha 2 villanın olduğu vurğulanır. Eyni zamanda Azəravtoyolun keçmiş sədrinin İsmayıllı rayonunun Zərgəran kəndində daha 2 villasının olduğu qeyd edilir. Və Novxanıda Salih Məmmədova məxsus daha 2 villa aşkarlanıb. Eyni zamanda araşdırmaçılar İstanbul boğazlarında, yəni Azərbaycandan kənarda, Türkiyədə, Bodrumda şahanə villalarının olduğu deyilir və İstanbulda da qiymətlərin hansı səviyyədə olduğunu yəqin ki, yaxşı bilirsiniz. Yəni Bakıdan qat-qat bahalı şəhərdir və orta hesabla, yəni İstanbuldakı villaların minimal qiymətini götürsək və orta qiymətini götürsək, gözünüz kəllənizə çıxmasa yaxşıdır. İstanbul boğazlarında bir villanın qiyməti təxminən 45-50 milyon manatdır. Söhbət minimal ölçülü, yəni ərazi baxımından və kapital remont dediyimiz, təmirli dediyimiz, yəni full təmir dediyimiz villalardan gedir. Orta qiymət isə 75-80 milyon manatdır. İndi özünüz təsəvvür edin.
Yəni buradakı villaların, yəni villa deyilmir. Yəni bir villası yoxdur. Villalarının 2-dirmi, 3-dirmi, onun yaxşısını Allah bilir. Eyni zamanda qeyd olunur ki, Salih Məmmədova məxsus ən aşağı dəyərli villaların qiyməti 2-3 milyon manatdır. Ən yuxarı qiyməti 10-15 milyon manat dəyərində ölçülür. Təbii ki, bu ölkə daxilində olan villaların qiymətidir. Azər Avtoyolun keçmiş sədrinin ölkədən kənarda da villalarının olduğu vurğulanır. Onu da qeyd eləyək ki, 1958-ci ildə Tərtərdə doğulan Salih Məmmədov 9 il bu vəzifədə olub. 2017-ci ilin fevral ayında ölkə prezidenti tərəfindən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin sədri vəzifəsinə gətirilib və elə 2026-cı ilin fevral ayında da fevralın 6-sında da bu vəzifəsindən azad olunub. Bundan başqa Həndibol Federasiyasının prezidenti olan Salih Məmmədov qeyd eləyək ki, Həndibolla bağlı, yəni onun sədr olduğu müddətdə gözə çarpan işlər görməyib və Azərbaycan Həndibolu onun dövründə ən aşağı göstəricilərlə beynəlxalq və ölkə daxili idman yarışlarında çıxış ediblər. Hətta bəzi həndibolçular dövlət qayğısının həndibola çox aşağı olduğunu bildirirdilər. Yadınızdadırsa, idman saytlarında bu barədə mütəmadi məlumatlar yayımlanırdı. Və məlumat üçün qeyd eləyək ki, Salih Məmmədov 2018-ci ildə şöhrət ordeni ilə təltif olunub. Bu o zaman idi ki, Salih Məmmədovun 60 yaşı tamam olurdu. Yəni dövlət onun əməyini qiymətləndirib, hətta əməkdar mühəndis fəxri adına layiq görülüb 2012-ci ildə və tərəqqi medalına da yiyələnib. Və məlumat üçün onu da vurğulayaq ki, Salih Məmmədov ölkə prezidentinin sərəncamı ilə işdən azad olunsa da, bəzi sələflərindən fərqli olaraq onun haqqında hələ ki cinayət işi açılmayıb, sadəcə vəzifəsindən kənarlaşdırılıb və son zamanlar biz onu işğaldan azad olunmuş ərazilərdə yol açılışlarında tez-tez görürdük. Görünür, ya yaşla əlaqədar, ya da ki vəzifə səlahiyyətlərində yol verdiyi hansısa nöqsanlara görə işindən azad olunub. Ancaq bu barədə media resurslarında hər hansı bir məlumat yoxdur. Belə hörmətli tamaşaçılar, sağ olun, salamat qalın. Bir daha qeyd etmək istəyirəm ki, kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi, elə Salih Məmmədovla bağlı məlumatınız, bilgiləriniz varsa, xüsusən də villaları ilə bağlı şərh bölməsində yazmağı sizdən təvəqqə eləyirəm və sizə növbəti verilişlərə qədər görüşənədək deyirəm. Sağ olun, salamat qalın. Hələlik.